Salam hörmətli müəllimlər və əziz şagirdlər. Danışıq Nais Mirzəcanov adına Yuxarı Divədə Kənd Tam Orta Məktəbi Radio Qovşağı. Qarşınızda çıxış edir 8B sinif şagirdləri Məmməzadə Rəna və Abdullayeva Çinarı. Noyabr 13-də Ümumdünya Xeyirxahlıq Hərəkatının birinci konferansı 1988-ci ilin məhz bu günü Tokyo'da açılmışdır. Yaxşı işlər görmək inanılmaz dərəcədə sadədir. Yaxşılıq pulla ölçülmür. Bəzən çox vaxt və səy tələb etmir. Əsas odur ki, başlamaqdır. Qəlbdə sadəcə mehriban bir təbəssüm artıq möcüzələr yaratmağa qadirdir. O cümlədən, bu yaxşılığı edən insan üçün axı xeyirxah əməllər hər kəsin əhval rüyəsini yaxşılaşdırmaqla yanaşır. Həm də rifahə ən yaxşı təsir göstərir, canlılığı artırır. Müxtəlif ölkələrdən olan psixolog və həkimlərin araşdırmasına görə hər gün xeyirxah işlərlə məşğul olan insanlar özlərini fiziki cəhətdən daha yaxşı hiss edir, həyatlarını daha uzun yaşayırlar. Bütün bunlar hətta praktiki araşdırmalarla daha təsdiqlənir. İnsan başqa insanlara yaxşılıq etdikdə onun limfositlərinin səviyyəsi yüksəlir, qan damarları genişlənir. Bu, ürəyin düzgün işləməsinə səbəb olur. Beyin sakitləşdirici təsir göstərən stresin təsirlərini neytrallaşdıran və depresiyanı yüngülləşdirən çoxlu miqdarda endorfin ifraz edir. Bayramın təşkilatçılarının da tələb etdiyi kimi, təkcə bu gündə deyil, hər gün mehriban olmaq, sərhədsiz və maraqsız mehriban olmaqdır. Axı, əgər siz xeyirxahlığınıza görə hər hansı bir təzəvvürdə minnətdarlıq gözləyərsinizsə, deməli bu artıq əsl xeyirxahlıq deyil. Yeri gəlmişkən, mövcud olduğu müddətdə bayramın özünün də öz ənələri var. Belə ki, xeyirxahlıq günündə xoş təbəssüm və əməllərlə yanaşır. Dostlara və geyir verəbirləri vermək adətdir. Və xüsusilə bu günlər üçün Fransız rəssamı Auriel bir simvol yaratdı, açıq ürək. Rusiyada bu bayram hələ də az tanınır. İlk dəfə xeyirxahlıq günü ölkəmizdə 2009-cu ildə keçirildi. Sonra Moskovada Malinaya meydanında psixologiya jurnalının təşəbbüsü ilə hər kəsin iştirak etdiyi flashbomb keçirildi. Saat düz 11:00-da dünyada gələnlər əl-ələ verərək böyük bir dairə təşkil etdilər və onun mərkəzində dünya saatının qlobusu var idi. Bu jest bütün dünya xeyirxahlıq gününü qeyd edən ölkələrlə həmrəyliyin simbolik əlaməti idi. Həmin gün paytaxtın müxtəlif yerlərində xüsusi poç xeyirxahlıq məntəqələri təşkil olunub ki, burada istənilən şəxs ağlar üçün internet evlərinin sakinlərini iştirak və dəstək sözləri ilə xoş məktublar yaza bilərdi. Günün axşam saatlarında Tula və Vladimir vilayətlərindəki internet məktəblərinin sakinlərinin 200 ünvanına 500-dən çox məktub göndərilir. Bugün Azərbaycanın əfsanəvi xeyriyyətçisi görkəmli ictimai xadimi, ölkənin neft sənayesinin bandilərindən biri Hacı Zeynalabdin Tağıyevin anım günüdür. Hacı Zeynalabdin Tağıyev 25 yanvar 1823-cü ildə Bakı şəhərində anadan olmuşdur. 1 sentyabr 1924-cü ildə Bakı şəhərində vəfat etmişdir. Kasıb başmaqçı ailəsində doğulub. Anası Ümmü xanım Zeynalabdinin 10 yaşı olanda vəfat edib. Kiçik Zeynalabdinin uşaqlıqdan təmkinli və zəhmətdüş olması ilə seçilib. 10 yaşında atası onu bir bənnanın yanına usta köməkçisi işinə qoyub. 12 yaşında çatanda o artıq daş yonmağı bacarıb. 15 yaşında isə bannalıq etməyə başlayıb. Bir müddətdən sonra tikinti ustası və təşkilatçısı kimi tanınıb. Müəyyən qədər vəsait toplayan Tağıyev artıq yaşında ev tikintisi və daş yonma işləri təşkil edib. Tikdirdiyi binalarda, məsələn, özünün yaşadığı binada və şəxsən açdırdığı Qızlar Gimnaziyasının binasında onun dəsti xətti hiss edilir. Hacı Zeynalabdin Tağıyevin
Gördüyü böyük işlerden biri de ilk kızlar məktəbinin tikdirilməsi olub. O, 1901-ci ildə 3000 manatlıq vəsait sərf edərək Bakıda ilk kızlar məktəbi tikdirib. Bu, bütün Zaqafqaziyada yeganə kızlar məktəbi idi. Kızlar məktəbinin binası memarlıq baxımından Azərbaycan memarlığının milli romantik üslubundadır. Əsas fasaddakı divar bir cərgə ağ, digər cərgə isə qızıl daşdan hörülüb. Hacı Nabidin Tağıyev bütün Rusiyada birinci növbədə öz xeyriyyətçiliyi və maarifpərvərliyi ilə tanınır. Onun maarifpərvər xadimləri əsasən 22 yüzyılın əvvəllərindən başlayıb. Bu da təsadüfü deyildi. 1905-ci il inqilabından sonra hökumətin oktyabr bayannaməsi ölkədə mədəni maarif işlərin canlanmasına səbəb olmuşdur. Ölkənin hər yerində xeyriyyə məqsədi ilə bir sıra cəmiyyətlər yaranmış, qəzet və jurnallar çap edilməyə başlamışdır. Bu cəmiyyətlərin yaradılması, qəzet və jurnalların çap edilməsi birinci növbədə Tağıyevin adı ilə bağlıdır. Bu işdə Tağıyev bir növ təşkilatçı rolunu oynayıb. Xeyriyyə məqsədi ilə yaradılan cəmiyyətlər və Tağıyevin şəxsi iştirakı və məsaliti ilə ya da onun yaxından köməyi ilə yaradılır. Hacı Zeynalbidin Tağıyev 1924-cü il sentyabrın 4-də dəfn olunur. Onun dəfnində çox böyük izdiham yaşanır. Böyük şəxsiyyəti hər zaman sevgi, sayğı və rəhmətlə anırıq. Ad Respublikamızın bir çox şəhər və rayonunda əbədiləşdirilir. Bir sıra müzey, mühüm mədəniyyət obyektləri, məhz tarix müzeyi, Atatürk mərkəzi vaxtı ilə onun tikdirdiyi binalarda yerləşir. Ruhu şad olsun. Diqqətinizə görə təşəkkür edirik. Çox sağ olun. Gələn görüşlərə dək.